Öyrənirik ion mübadilə reaksiyaları. Videonu da çəkirik şəfəq üçün. İon mübadilə reaksiyalarını öyrənməzdən öncə xatırladım ki, mübadilə reaksiyaları hansı sxem üzrə gedirdi? AB üstə gələk CD yazırdıq. Nə alınırdı oradan? AC üstə gəlsin AD. Kənardakılar 1, üstə gəlsin CB. Yəni C əvvəldədir, əvvəldə olaraq da qalırdı. Məsələn, bir dənə mübadilə reaksiyası yazaq. Tutaq ki, yazırıq natrium OH, üstə gələk H xlor. Nə olacaq deyin görüm. Arif baxırsan mı? Kənardakılar bir birləşəcək. Natrium xlor. H2O. O H2O deyən kim idi? H2O. Xlorla natrium valentliyini düzəldim. Xlor neçə valentli olacaq burada? 2. 1 valentli. 1. Niyə Zəhra? Çünki natrium da 1-dir, xlor da 1 olacaq. Yox, xlor 1 olacaq. Nəyə görə 1 olacaq? İndeksdən. Hidrogenə görə. Xlorid turşusu neçə əsaslıdır? 1 əsaslıdır. Demək o 1 valentli göstərir. Həm də digər tərəfdən bilməliyik ki, binar birləşmələrdə, yəni 2 elementdən ibarət olan birləşmələrdə adətən xlor 1 valentli olur. Azotdan brom isə 1-2-3. Azot 3 valentli olur. Fosfor da yenə 3 valentli olur. Yəni minimal valentliyini göstərir. Kürt də 2-4-6 ola bilər, ancaq göstərir 2-ni. Bu belə mübadilə reaksiyası idi. Şuralar mübadilə reaksiyalarının axıra qədər getməsi üçün əsr orada mənim suyum var, onu verdi, zəhmət olmaz. Mübadilə reaksiyaların axıra qədər getməsi üçün nə şərt ola bilərdi? Biz bunu demişdik əslində. Kimin yadında qalıb? Nə alınmalı idi? Xeyir, çöküntü, sonra su, qaz və su alına bilərdi. Suyu bəzən zəif dissosiasiya edən maddə kimi qeyd edirlər. Bu üç şərti yadımızda saxlayacaq. Çöküntü, qaz və su alınarsa reaksiya axıra qədər gedər. Alınmazsa o zaman dönən reaksiya olacaq. Axıra qədər gedən reaksiya olmayacaq. İndi baxın, şuala, bu yazdığım mübadilə reaksiyası axıra qədər gedər. H2O su var. Su varsa demək nə olacaq? Gedəcək. Ona görə oxumuz bir tərəfə gedir. Əgər bu burada onu görmürsünüzsə, yəni çöküntü su və yaxud qazı görmürsünüzsə, o zaman burada bir oxda qoyuram, o isə sola doğru yönəlir. İndi nəyə diqqət edirik? İon mübadilə reaksiyalarında reaksiyaların hər birinə aid, yəni çöküntü, qaz və suya aid nümunələr yazacaq. Üzərində onun nə üçün getdiyinin izahını verəcək. Siz bunun üçün bilməlisiniz ionların bir-birinə əmələ gətirdiyi çöküntülərin cədvəlini. Bir neçəsini yazacağım, amma cədvəli sabaha sizdən əzbər soruşuruq. Məsələn, gümüş ionu, gümüş müsbət ionu xlor ilə çöküntü yaradır uşaqlar. Xlor mənfi ilə birləşəndə neçədə çevrilir gümüş xlor? O isə ağ rənglidir. Digərlərini ümumi şəkildə yazıram. Məsələn, gümüş brom, indi sizə videosunda göstərəcəm. Mənim buradakı, o, mənim baxdığım videodur. Sarı rənglidir. Bəli, Emin'in də təcrübəsini göstərmişdim sizə. Mən bunu yazmışdım. Gümüş bromid sarı rənglidir. Gümüş iodid daha sarıdır. Yəni, biz buna sarımtıl deyiriksə, bu isə sarı rənglidir. Gümüş PO4 yenə sarı rənglidir. Bir neçə çöküntünün rəngini yazacağım. Məsələn, kalsium karbonat ağ rənglidir. Barium sulfat ağ rənglidir. Mis OH2 var. Bunu da videosunu sizə göstərmişəm. Nə rəngi olur? Misin birləşməsi mavi rəngi olur. Sonra biz yaza bilərik tutaq ki, dəmirin çöküntülərini. Dəmir OH2 yaşıldı, qonurlaşan yaşıldı. Amma dəmir OH3 sırf qonur rəngdədir. Və s. Yəni, digərlərini yazmıram. Bu çöküntülər cədvəli sizin kitabınızda da var. Mən sizə əlavə olaraq atacağım. Oxuyarsınız. Yəni, oxumaq yox, bunu əzbər bilmək lazımdır. Sadəcə oxuyub üzərindən keçmək olmaz. İndi gəlin, hər birinə aid ilk öncə çöküntü alınan hala baxaq. Çöküntü alınan hal üçün yazıram. Məsələn, barium götürmüşəm xlorid. Üzərinə gəlirəm natrium 2SO4. Şuralar, iki maddə arasında, iki duz arasında reaksiyanın getməsi üçün şərt odur ki, hər ikisi həll olan olsun. Bu da həll olan olsun, bu da həll olan olsun. Hər ikisi həll olan olsun. Mən bunu hardan bildim həll olandı? Su, nədə o? Ama bu natrium sulfatı hardan bildim həll olandı? Duz deyə bilirəm, daha önce. Çöküntüdür, yox. İçində nə olanda həll olan olurdu? Yox, turşu. Turşu qalxılanda. Sürətli turşu. İndicə nə dedik? Nəyin duzları həll olur? Yazdıq. H2SO4-ün yoxu.
Nəyin düzləri həll olur? Natriumun. Natrium, nitratın, NH4-dür. Bir də kaliumun. Demək bunun içində nə var? Züleyfa. Natrium. Natrium var. Natrium varsa həll olandı da. Başqa bir istisnası yoxdur. İndi gəldik barium kloridə. Bunun da hardan bildim həll olan olduğunu. Sulfa klor turşunun 300-ün çöküntü olduğunu bilirəm. Barium orada yoxdur deyə bilirəm ki, bu həll olandı. Yəni 300 çöküntüdür, ancaq bu onların sırasında deyil. Gəlin bunun reaksiyasını yazıq. Nə ilə nə birləşəcək? Deyin görüm. Bari mən SO4. Buna 2 ox niyə qoydum ki? Bari mən SO4. Üstə gələk. Natriumdan da xulur. Birinci natrium gəlirsə yenə birinci olacaq. İndi SO4 neçə valentlidir? 2. Hərdən bildin? H2 SO4'dür. Boçaq. Bari neçə valentlidir? 2. Arzudan başqa bilən yoxdur. Valentliyi niyə dinləmirsiniz? Hər ikisi 2'dir. Heç nə yazılmaz. Xlor neçə valentli oldu bayaq yazdıq? 1. Natrium? 1. Natrium 1. Birinci qrupda yerləşir. Demək formulu düz yazmışam. Əmsala ehtiyac olduğuna görə bura 2 əlavə əmsal attım. İndi nəyə diqqət edirəm uşaqlar? Bunlardan hansı çöküntüdür? Bu yoxsa bu? Barium. Barium SO4 çöküntüdür. Bunun yanında bir ox qoydum çöküntü. Yaşı SO4-dün 5 dənə çöküntüsü. Bəli. Bax bu tənliyə, mübadilə reaksiyasının bu tənliyinə molekulyar tənlik deyilir. Molekulyar. Niyə biz molekulyar tənlik deyirik? Çünki molekullar şəklində yazılıbdır. İndi mən onu ionlarına ayrılmış şəkildə göstərəcəm. Barium kloridi ionlarına ayrılmış şəkildə necə yazaram? Barium neçə müsbət? 2 müsbət. Xlor mənfi. Bu 2-ni də harada yazacağım? Üstündə. Hansı üstündə? Mən əmsal olaraq. Üstə gələk. Ya, bu necə ayıracağım natrium sulfatı? Natrium 1 müsbət. Üstə gələk. 2 mənfi. 2 mənfi. 2-ni harada yazacağım natrium üstündə? Əmsal olaraq. Keçdim. Barium sulfat çöküntüdür. Çöküntünü olduğu kimi yazıram. Heç bir şey eləmirəm. Üstə gələk. Natrium müsbət. Xlor mənfi. Xlor mənfi. İndi nəyə diqqət edin? Bu bulan sayılarını da yazın. Sağa və sola baxıram. Riyaziyyatda islah eləmək anlayışını bilirsiniz. Hə. Necə islah edirsiniz? Bilim əfəlik. Oxşarları islah edirsiniz. Oxşarlar anı. SO4. Natriumla. Natrium. Bunların marağına bax. Mən hansılar? Bundan bu. 2 xlorla da 2 xlorumuz getdi. Nə qaldı? Bunlar qaldı. Barium 2 müsbətin üstünə. SO4 2 mənfi. Alacaq barium SO4. İndi bu da çöküntüydü. Uşaqlar, bu tənliyə birinci yazdığım molekulyardır. İkinci yazdığım ion tənliyidir. Özdə ionlarına ayırdığıma görə ona tam ion tənliyi deyirik. Yəni hamısı. Bəli var. Tam ion tənliyi deyirlər. Buna da islah eləyəndən sonra artıq digər bizə lazım olmayan kəmiyyətlər olduğuna görə, olmadığına görə daha doğrusu biz buna deyirik qısa ion tənliyi. Qısa ion tənliyi. Aydın oldu. Mən sadəcə çöküntü alınan hal üçün yazmışam. İndi gəlin qaz alınan hal üçün yazaq. Bunu kim yazsın? Bəlkə bunu birimiz VF-də yazaq. Davamını. Mən buradan bıraxım. Oradan baxıb yazmaq istəyirsən. Mən sənə reaksiya deyirəm, davamını yazaq. Belə eləyək də, mən yazıram, siz deyəcəksiniz. Onsuz da bayaq da mən eləmişdim. Nəsə, birini yazıram. Tutaq ki, çöküntü qaz alınan hal üçün yazıram. Natrium 2-s. Üzərinə H xlor əlavə edirəm. Nə alınacaq sənə, baxın. Natrium xlor, üstə gəlirsin, H2-s. H-S bizə H2-S verər. H-S yoxdur axı, H2-S hansı turşudur? Sulfit. T yoxsa D? D. Niyə D Zəhrə? Sonu bir oksigensiz. Oksigensiz də. Bəli, oksigensiz olan D olur. İndi bunu belə yazdım. Burada hansıdır qaz? H2S. H2S. Ona nəyi gəlir, bilən var? Lax yumurtayı gəlir. Natrium, indi mən bunları ion şəkildə yazmalıyam. Natrium 2-də nədir deyə? 2-də. Bura 1-2 atım. Bura da 1-2 atım. Ondan sonra, aha. Sən oradan baxırsan. Ona qəşən örtək, poket çəyinmə. Özüm buradan bax da. Oradan çətindir görmüyorum. Yaxını qoyuram. Kim görmək istəyir, gəlsin yaxını. İndi biz şəfəqdən ötürü belə əziyyət çəkdik. Niyə? İki, burada ikimiz var. İkini qoyacağım əvvəldə. Natrium, müsbət, çünki bir valentlidir. Üstə gələk,
Kükürt. Kükürt burada neçə valentli olur? 2. 2 mənfi yazacağım. Üstə gələk. H neçə? H neçə yazacağım? Müsbət. Xlor. Mənfi. Sayılarını da qarşılarında yazıram. 2-də olur, 3-də. 2-də. Keçdim bu tərəfi. Burada nə yazacağım yenə? Natrium. Müsbət. Müsbət. Üstə gələk. Xlor mənfi. İkilərini də qarşılarında yazın. Üstə gələk. H2-si ayırmaram. Niyə? Çünki bir dənədir. Çünki o qazdır. Zəif desə səsiyyələn maddələri ayırmırıq. Bunu yazdık. İndi sağa sola baxın, islah edeyim oxşarları. Oxşar etsin. Deyil, bu nə? Bu. Bir de mənim H2-si var. İki natrium gedər demək. Natrium da getdi. H2-si var. Yerdə qalanlar keçirəməyisə 2 mənfi. Üstə gələk. 2H. 2H müsbət. Alınır. H2-si. Hansı qısa yöntəmli oldu? H2-si alınır. Ən sonuncu. Buna nə dedik? Kamyon təliyi. Buna nə dedik? Molekulyar təliyik. Və salam. İndi burada bizim müəyyən eləyəcəyimiz nə olur? Qısa iyon təliyində əmsallar cəmi. Əmsal neçədir? Kükürün əmsalı. Bir. Bunun əmsalı neçədir? İki. Bunun əmsalı neçədir? Bir. Toplayırsınız? Dört. Elədi? Dört. Bunu asan tapmanın yolu var. Çöküntünün tərkibindəki iyonları müəyyən edirsə sayını. Məsələn, baxın. Tutaq ki, bu çöküntüdür. Barium SO4, düzdür. İçində hansı iyon var? Barium, bir de SO4. Cəmi neçə iyon var? 5. 2 iyon. Ay qız, 5 nədir? 4-ü say, 4-ü bu töv sayırsın. 2 iyon var. Bir üstə gələk 1. Elədi 2. 2-nin üstündə 1 gəlsə nə edir 3? Niyə 1 gəldik? Niyə 1 gəlsən? Çünki alınan maddələrlə toplanır o. İndi, yəni qısa iyon tənliyini bu şəkildə yaza bilərdim 1-1. Sonra gələrdim, bunu hesablayardım. Bunu yazmaqdansa çöküntünün özünü yazıb asanlıqla tapırıq. Məsələn, birində 4 aldı, birində 3. Qızım, 4 deyil, bu SO4-ün özünə aiddir. Bu bütövdür, bu iyonu bir bütöv baxırsın. Yox, mən burada 4 alındı axı. Bu axı H2-si aid idi. H2-sin içində neçə iyon vardı? 2 hidrogen var idi. Burada da 1 hidrogen var. Toplayanda neçə eləmişdi? 3. 3-ün üstünə bir gəl neçə eləyir? 4. Gördün, burada da 4 elədi. İni gümüş xlor üçün də gəl fikirləşək, neçə gümüş var? 1. Neçə xlor var? 1. Toplardan elədi. 2-nin üstünə 1 gəl, eləyəcək 3. Həmişə belədir, 1 gələcək üstünə. Davam edirəm. 12 dəqiqə danışıram. Natrium. Tutaq ki, natriumun çöküntüsü olmur. Səhv yazdım. Məsələn. Mis OH2 yazdım. Çöküntüdür, özə mavi rəngdə. Neçə mis var? 1. Neçə OH var? 2. Cəmsi elədi. 3. Üstündə üstünə 1 gələcək 4. Bu şəkildə tapdıq. Burada sualının hal üçün tənliyi yazmışam, daha qısa yön tənliyi yazmayacağım, özümüz bildik. Dayandırın, bir nəfər lövhədə yazsın.